Latviyanın paytaxtı Rigada Avropa Birliyinin şərq tərəfdaşlığı samiti öz işini başa çatdırıb. Samit iştirakçıları artıq samitin yekun bəyannaməsini qəbul edib. Rigaya izam olunan əməkdaşımızın məlumatına görə bəyannamənin qəbulu Dağlıq Qarabağ məsələsinə yaranan fikir ayrılığına görə ləngiyib. Avropa Birliyi rəsmiləri bəyannamə mətninə dəyişikliklər aparmalı olub. Xarici İşlər Naziri Elmar Məmmədiyarovla yanaşı Azərbaycanı samitdə təmsil edən Prezident aparatının şöbə müdiri Novruz Məmmədov bəyannamənin ilkin versiyasında Azərbaycan tərəfinin narahat edən məqamlardan danışıb. Biz bu bəyannamənin ruhunu Avropa İttifaqı ilə Azərbaycan arasında əməkdaşlığın xarakterinə uyğun bilmirik. Eyni zamanda Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı yanaşmadan biz narazıyıq. Bütün bunları isə biz açıq, aydın formada Avropa İttifaqının rəhbərliyinə və burada iştirak edən bütün dövlət və nümayəndə heyətlərin başçılarına çatdırdıq. Və çox böyük də bir gərginlik yarandı bununla bağlı. Biz bununla bağlı indi ki belədir, biz bu ümumi bəyannaməyə razılıq veririk, amma öz xüsusi mövqeyimizi bildirməklə, xüsusi mövqeyimizi isə ətraflı, açıq, aydın, rəsmi surətdə yazıb göndərəcəyik.